Salam hər vaxtı xeyir, gözəl pastevi izləyiciləri. Ay mən gözəl millətim, mən deyəndə ki, üçündən dördündən qadın və kişi yaxşılarından uzaq, bu şov biznes əhli, soska, gey, faşə yığınadı, mən də irad tuturdular. Deyirlər, elə niyə deyirsən? Mən sübutla, faktla danışmağa xoşlayıram. Bəlkə yadınıza gəlirsə, Azərbaycanın əməkdar artisti, mən bir dəfə deyəcəm, sənə əməkdar artist gətirib təqdimatı verənin barmaqları qırılsın. Mən deyərdim Azərbaycanın faşəsi. Mətanət İskəndərinin Türkiyədə sentyabrın 26-27-ci konsert verməyi haqqında bir video paylaşdım. Bütün şəhərə səs saldı. Onu ilk dəfə mən paylaşdım. Mətanət İskəndəri təqzib verdi ki, bunlar hamısı yalandır. Düzdür. Mənim əlimə indi 3 video düşüb. Mən xahiş edirəm o videoları izləyəsiniz. İstanbul'dan 27-si Bakı restoranında sizleri özü tanıdığım birden yalan diyer ama ve ben paylaşandan sonra sen Mətanət İskəndəri təkzib verirsen ki bunlar mənə karşı olan təxribat ve şantajdır. Özün demisəni, bu da sənin o ikinci danışığın. Siz sağlığınız, axşamınız xeyir olsun, hərbimi siz sağlayıram. Son zamanlar mənim haqqımda yalan, yanlış, xoşa gəlməyən siz söhbətlər. Ev qızısan, ətöyündə namaz qılmaqla, bağışda ya, sənə təhqirlə fahiş edirik. Ay millət, sual verirsem, ildə neçə sentyabr var ki, bu deyir ki, yox, ildə neçə sentyabr olur. Bəlkə mən, doğrudan da Mirşahin mənə ad qoymuşdu düz danışığıma görə ki, ay millət, ona inanmayın, o ruhu xəstədir. Bəlkə mən doğrudan ruhu xəstəyəm. Yəni, bizim ildə neçə sentyabr var, neçə sentyabrın 27-si olur və neçə əsrdə 2020-ci il var. Bəlkə mən bilmirəm, bəlkə doğrudan da mən bu mirfaşə mandaloşkadan əmələ gələnin sözü ilə mən ruhu xəstəyəm. Mətanət İskəndəri insanda abrhəyə yaxşı şeydir. Birdən deyərsən ki, Maksud Mahmudov mənə şəxsi qərəz deyir. Eləmərəm, biz bir kənddədik, ikimiz də dağlıyıq. Əstivi kökvü tanıyıram. Əstivi kökvü. Və pula həris. Pula görəsən, mən niyə necə bir satan adamsan, onu da biləm. Üçüncü videonu göstərəcəm. Hə, Mətanət İskəndəri, faktan istəyirsən, mənim gözüm üstə. Hamı bilir ki, bu yaxınlarda bu məktəb direktorunun ölənlərimiz var, ey Mətanət İskəndəri. Ay, cındır. Qırxı çıxmayanlar var, ey, balalarımız var, ey. Düzdür, biraz səsini qoyacam, səsini tanısınlar, sonra alacam onu. Məştağada Nailə Mamedov, o da səni kimi bir əxlaqsızın birisidir. O şagirdlərimizə, balalarımıza həmin əxlaqsız direktor nə tərbiyə verə bilər? Bu da sənin. Bu sənin səsin. Aldım səsini YouTube-a görə. Hə, Mətanət İskəndərli. Maksud Mahmudov birincini səhvdidir. Sentyabr 27-ci ilk dəfə erməni faşistləri ilə Azərbaycan müharibə başlayanı təqsib verdin. Bəlkə buna da çıxıb desən ki, bu yalandır. İnsan Nurjəli mənliyini, namusunu, qeyrətini bu qədər pula satar. Bu boyda şəhid anaları var. Gözlərinin suyu hələn qurumayıb, yaşları, bu burada olan yaşları. Mən o çiğnində iki xanım gördüm ki, hərbi formada girib, yoldaşını məzara aparırdı. Görən sənin Nəslivi tanıyıram. Qohum əqrabanda dayın uşaqları var. Yenə deyirəm ki, Nəslivi gözəl tanıyıram. Şəhid olsaydılar, sən çıxıb müharibə başlayanda mı və yaxud qutarandan sonra qıxları çıxmayan balalarımız
belə bir konsert verəcəkdin, eləyərdin. Hə, Mətan İskəndərli. Abrəhə yaxşı şeydir. Mən sənin daşevi bilirəm. Qayıdaq keçmişi və. Hacı Məmmədovla köhnə KKB Azərbaycanda oğlanlar var, başın əkdi. Onunla cikgildəşirdin, Lyubovnitsasıydın. Ondan qabaq Elşad Abdullayev, KKB-şnik, yoxa çıxdı, öldü itdi. Elşad Abdullayevin qardaşı üz istəyən Mahir Abdullayev, yoxa çıxdı da sevgilin olub. Sən də, sən pula görə hamının başını yedin. Axırda da oturdun Hacı Məmmədovun qucağında. Sənin pulun yoxdur. Türkiyədə iki evin var. Ama dözeydin de, eləmə de. Bu yazıq müğəndilər var ki, toyla söyürəm de onları. Toylar eləmirlər. Onlar necə dolanırlar? Türkiyədə iki evin. Həyatsızlıq elədin, Səadət Sarayının yanında balaca həyət evin var idi. O vaxt sən onu Hacı Məmmədov bağışlamışdın. Mən ki bilirəm. Orada bina tikildi. Bir etajda iki qızlar var, bir özü de ev aldın. Yalan deyirəm. İndi de görün, mən efirin əvvəlində demə, Azərbaycanın əməkdar artisti yox, Azərbaycanın fahişə artisti. Özün nə qiymət verərsən? Düz demişəm, düz deməmişəm. Bax, indi otur fikirləş, Mətanət İskəndərli. Mən yalan danışıramsa, mən çıxıb səndən ofisialni efirdə üzr istəyərəm. Adamda Abrahə yaxşı şeydir. Biz hələ yasdan çıxmamışıq. Bəli, toy da olmalıdır, şənlik də olmalıdır. Amma patpolni, bu cındır məktəb direktoru kimi, cındır Ramiz Mehdiyevlər kimi bağlarında, evlərində yox. Şənlik hamı üçün birdir, kədər hamı üçün birdir. O vaxt deyərdim ki, icazə verirlərdi, 30 nəfər, 50 nəfər xeyir iş eləsin, sən gedib orada oxuyursan, mən səndən üzr istəyərdim, bu sözləri deyərdim. Üçüncü kərəm deyim də, Azərbaycanın əməkdar yox, fahişə artisti. Səni kimi fahişələr çox deyə belə. Amma unutmayın ki, o balalarımızın, şəhid verdiyimiz balalarımızın, birinci istər Qarabağ, indi ikinci Qarabağ balalarımızın sayəsində biz başqa dövlətlərdə başı yuxarı gəzirik ki, Ermənistanı aldıq. Ermənistanı, elə aldıq kimi bir şeydir, üzr istəyirəm. Qarabağımızın 7 torpağını aldıq, inşallah qalanını da alarıq. Əzizlər, sabah cümədir. Bütün müsəlmanlar, Azərbaycanlılar, cümənizin mübarək olsun. Ruzulu, bərəkətli. Öpürəm sizi, sağ olun.